Atmosferdə CO2 miqdarı davamlı şəkildə təbii yanacaqlardan istifadəyə əsasən artmaqdadır. T keçən müddəti göstərir və vahidi 10 illikdir. T ilə CO2 miqdarının ilk ölçüldüyü vaxtdan bəri atmosferdəki ümumi miqdarı arasındakı əlaqə, deməli CO2-nin miqdarı, yəni A indeksində 10 illik T, hansı ki vahidi milyonda hissədir. Aşağıdakı düsturla ifadə olunur. Deməli, CO2 miqdarının keçən onilliklərdən asılılıq funksiyası buna bərabərdir. Belə ki, t 10 illikləri göstərir. Atmosferdə CO2 miqdarının illik dəyişmə sürəti barədə olan aşağıdakı cümləni tamamlayın. Cavabı yüzdə birlərə kimi yuvarlaqlaşdırın. Hər il atmosferdəki CO2-nin miqdarı neçədə f artır? Hər 10 ildə neçə dəfə artdığı soruşulsaydı, bunu tapmaq çox rahat olacaqdı. Hər 10 ildə burdakı T-ni 1 vahid artırıb 1.06-ya vuracaqsınız. Deməli, hər 10 ildən bir 1.06 dəfə artım olacaq. Bəs hər ildə neçə dəfə? Bunun üçün burada bir cədvəl qursaq yaxşı olar. Bura T, burada AT yazaq. T0-a bərabər olduqda 1,6%-nin üstü 0 bizə 1 verəcək. Deməli milyonda 315 hissə edəcək. Bəs 1 il sonra necə? 1 il sonra 10 illiyin 0,1-inə bərabər olacaq. Burdakı T 10 illiyi göstərir. 1 il sonra 0,1. 10 illik deməyidi. 0,1 10 illik gedər sonra karbonun miqdarı nəçə olacaq? Bu 315 vurulsun 1.6 üstü 0.1 edəcək. Bu nəyə bərabərdir? Baxaq. 1.6-nın üstü 0.1. Əslində kalkulyatorda mötərizələr yazmasa da olardı. Bu bərabərdir 1.10000də 58. Bu ədədi götürəcəm. 1.10000də 58. Deməli 315 vur 1.10000də 58. Burada bir az yuvarlaqlaşdırma etdiyim üçün təqribi bərabərliyi yazacam. Bir il daha sonra t bərabər olacaq 0.2-yə. Bunu necə yazaq? 315 vur 1.6 üstü 0.2 yazacağıq və bu da 315 vur 1.6-nın üstü 0.1 və onun da üstü 2 kimi yazıla bilər. Deməli biz yenidən 1.6 üstü 0.1-ə vurmalıyıq və ya 1.10058-ə Əgər burada verilmiş funksiyanı hər il üçün yazmaq istəsək, bu bərabər olacaq 315 vurulsun 1.6 üstü 0.1. Yəni 1.10058 Və sonra gövədə T. Burdakı T ili göstərir. Burda isə 10 illiyi göstərir. Burda təqribi bərabərlik yazaq, çünki yuvarlaqlaşdırma etmişik. Deməli atmosferdə karbon qazının miqdarı hər il 1.6 üstü 0.1 dəfə artır. Ancaq cavabda yüzdə birlərə qədər yuvarlaqlaşdırın deyir. Deməli 1.1000058 dəfə artırırıq. Bəlkə də məsələnin şərtində yuvarlaqlaşdırma mərtəbəsi doğru verilməyib. Çünki aldığımız ədəd 5 mühüm rəqəmlə ibarətdir və mən cavabı belə saxlayacağam.